Yeni Gəncə kanalı günün əsas xəbərlərini video formatda təqdim edir. Millət vəkilləri Ukraynada prezident seçkilərini müşahidə edəcəklər. Gəncədə Elm Günü münasibəti ilə elmi praktik konfrans keçirilib. Gəncədə məcburi köçkünlər üçün daha bir qəsəbə inşa ediləcək. Bölgələrdən bölgələrə yaradıcılıq festivalı bu dəfə Gəncədə keçiriləcək. İndi isə daha ətraflı. Milli Məclisin deputatları Naqif Həmzəyev, Azər Kərimli və Rüfət Quliyev Ukraynada keçiriləcək prezident seçkilərini izləmək üçün Kiyev şəhərinə səfərə gedəcəklər. Milli Məclisin mətbuat xidmətindən verilən məlumata görə Naqif Həmzəyev Avropa Şurası Parlament Assambleyasının müşahidə missiyasının tərkibində prosesə qatılacaq. Azər Kərimli Gürcüstan, Ukrayna, Azərbaycan və Moldova Parlament Assambleyasının nümayəndə heyətinin tərkibində, Ukrayna ilə parlamentlər arası əlaqələr üzrə işçi qrupun rəhbəri Rüfət Quliyev isə Milli Məclisin xətti ilə prosesi müşahidə edəcəklər. Millət vəkilləri bir sıra seçki məntəqələrində olacaq. Seçkinin gedişini və seçicilərin fəallığını izləyəcəklər. Səfər aprelin 2-sində başa çatacaq. Azərbaycan Milli Elmlər Akademiyasının Gəncə bölməsində 27 mart Elm Günü münasibəti ilə elmi praktik konfrans keçirilib. Tədbirdə ölkə başçısının elmin inkişafına göstərdiyi daimi diqqət və qayğı, bu inkişafın tarixi mərhələləri, Gəncə alimlərinin əldə etdikləri nailiyyətlər, elm və silahatın qarşılıqlı əlaqəsi, səmərəli elmi araşdırmaların nəticələrinin tətbiqinin ölkəmizin gələcək inkişaf dinamikasının sürətləndirilməsində rolu və digər mövzularda məruzələr dinlənilib. Gəncədə elmin inkişafının tarixi, bugünü və perspektivlərindən bəhs edən sənəti video çarx və elmi nailiyyətlər sərgisi nümayiş etdirilib. Tədbirdə son illər elmi fəaliyyəti ilə fərqlənən alimlər, ilin ən fəal qadın alimi və ilin ən fəal gənc tədqiqatçısı müsabiqələrinin qalibləri fəxri fərman, diplom və qiymətli xatirə hədiyələri ilə mükafatlandırılıblar. Azərbaycanda məcburi köçkünlər üçün yeni qəsəbələr salınacaq. Yeni mənzillərdə ilk növbədə qəzalı binalarda, yarımçıq tikililərdə, çətin şəraitdə yaşayan ailələr təmin ediləcək. 3700 məcburi köçkün ailəsinin həyat şəraitinin yaxşılaşdırılmasına hesablanan layihə Gəncə, Goranboy və Şəmkiri də əhatə edəcək. Belə ki, Gəncədə məcburi köçkünlər üçün salınan 1500 ailəlik qəsəbənin yaxınlığında 1500 ailənin yaşayacağı daha bir qəsəbə inşa ediləcək. Layihəyə uyğun olaraq yeni salınacaq qəsəbələrdə lazımı infrastruktur yaradılacaq. İnzibati binalar, məktəblər, uşaq bağçaları, mədəniyyət evləri, səhiyyə ocaqları, ictimai iaşə və istirahət zonaları salınacaq. Həmçinin məcburi köçkünlərin işlə təmin olunması da həyata keçiriləcək. Mart ayının 28-dən etibarən Gəncə şəhərində bölgələrdən bölgələrə yaradıcılıq festivalının açılış mərasimi baş tutacaq. Bölgələrdən bölgələrə yaradıcılıq festivalı Respublikamızın 15 regional mədəniyyət idarəsini əhatə edən rayon və şəhərlərin iştirakı ilə keçiriləcək. Festival Azərbaycanın bütün regionlarının bir-birinin mədəni zənginliyi, sənətkarlıq irsi və incəsənəti ilə tanış olmağına imkan yaradacaq. Eyni zamanda bölgələr arasında mədəni mübadilənin gücləndirilməsinə və yeni təşəbbüslərə zəmin olacaq. İki hissədən ibarət olan bölgələrdən bölgələrə yaradıcılıq festivalının birinci hissəsi sərgiyə, ikinci hissəsi isə konsert proqramına həsr ediləcək.